Tələbə üzünü ustada tutaraq soruşdu. Ustad, ötən gün yenidən tövbəmi pozdum. Şəhvətə məğlub olub eyni günaha yol verdim. Bu günaha görə tövbə edib yenidən tövbəni pozmağım o qədər təkrarlanıb ki, artıq Allahın rəhmətindən ümidim kəsilir. Bu məğlubiyyətdən çıxış yolu varmı? Ustad ona cavab verdi. Allahın əmri budur ki, 100 dəfə də tövbəni pozsan, yenə ümidini üzmə. Növbəti dəfə tövbə et. Tövbənin şərti Allaha imandır. Sizin probleminiz budur ki, siz özünüzə güvənib tövbə qərarına gəlir, tövbə edirsiniz. Allaha həqiqi təvəkkül edib ona sığınmaqla tövbə etsəniz, bu tövbəni pozmazsınız. Tövbə edəndə bilməlisiniz ki, bu qərarı Allahın yardımı olmadan həyata keçirə bilməzsiniz. Buna görə də tövbədən sonra duaları davam etdirib, mütəmadi olaraq Allahdan yardım istəyin. İmam Mehdiyə təvəssül edin. Hətta bu halda da tövbəni pozsanız ümidinizi üzməyin. Tövbə və duanı davam etdirin. İkinci təsirli amil qidalanmaqdır. Yeməyinizə diqqət edin. Çox yeməyin. Hətta yeməyinizi iki qat azaldın. Qidalarınız pak və halal olsun. Namazınızı düzgün və vaxtında qılın. Hər gün əsrin imamına təvəssül edin. Ali Yasin ziyarətnaməsini tez-tez oxuyun.